3 il tamam oldu. Şehit qanı ilə 30 ildən sonra torpaqlarımıza can gələn gün. 3000 şehit, 3000 ana, 3000 ata, minlərlə yetim qalan övladlar bahasına 30 ildən sonra torpaqlarımız işğaldan azad oldu. Oldu da olmasına. Bütöv Azərbaycan naminə bu 3 ildə müxtəlif terror təxribatları zamanı yenə şəhid verdik. Bugünsə lokal antiterror tədbirləri nəticəsində separatçılardan təmizlənən Xankəndimiz, Xocalımız, Ağdərəmiz uğrunda 192 şəhidimizin adı açıqlandı. Başın sağ olsun vətən, məğrur dayan, başını uca tut Azərbaycan. Bayrağına möhkəm sarıl, hər qarış torpağın dəyərini bil. Bil ki, torpaqlara bir də yağı düşmən göz dikə bilməsin. Bəli, şəhidlərimizin bugün anım günüdür və şəhidlərimizin əziz xatirəsini bugün bir dəqiqəlik sükutla yad edəcəyik. Bir neçə dəqiqədən sonra şəhərimizin müxtəlif yerlərindən, Az Neft dairəsindən, Qənimətlər Parkından, eləcə də Laçınımızdan, Şuşamızdan, Gəncəmizdən şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunacaq və Azərbaycan öz şəhidlərini qürurla anır. Azərbaycan şəhidlərini hər zaman başını uca tutaraq məğrur şəkildə anır. Başın sağ olsun vətən, başın sağ olsun Azərbaycan və başımız hər zaman şəhidlərimizlə uca oldu, uca olacaq. Allah bütün şəhidlərimizə rəhmət etsin.